Amerika Birleşmiş Ştatları və Böyük Britaniya hərbi qüvvələrinin Husilərə qarşı əməliyyatları fonunda Fələstin tərəfdarları Ağ Ev qarşısında etiraz aksiyası keçiriblər. Etirazçıların agresiv davranışları ucbatından binanın əməkdaşları təxliyə edilib. Məlumata görə nümayişçilər Ağ Evin hasarına zərər vurub, polis məmurlarına müxtəlif əşyalar atıblar. Xatırladaq ki, Husilər İsrailə gedən gəmlərə hücum etməyə başlayandan sonra iki ölkə Yəməndə hərbi əməliyyatlara start veriblər.